Videonu keçməsindən öncə bizə dəstək üçün kanalımıza abunə olub zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Azərbaycanda işıq pul artacaq. Xəbər verdiyimiz kimi 4 yanvar 2021-ci il tarixində Tarif şurasının növbəti iclası keçirilib. İclasda aidiyyəti qurumların müraciətlərinə baxılıb və müvafiq qərarlar qəbul edilib. İdlasda Aİ 92 markalı avtomobil benzininin pərakəndə satış qiyməti 1 litr üçün 1 manat, dizel yanacağının pərakəndə satış qiyməti isə 1 litr üçün 80 qəpiy müəyyən edilib. Dizel yanacağından istifadənin ekoloji zərəri nəzərə alınaraq daha çox benzin istehlakına keçilməsi məqsədilə qiymət fərqi azaldılıb. Azərbaycanda loqali sahələrdə məhsulların qiymətində artım müzakirə mövzusudur. Bununla bağlı sonxəbər.az-a iqtisadçı ekspert Akif Nəsirli danışıb. O deyib: "Qeyd etdim ki, hazırda bütün diqqət A92 və dizel yanacağına yönəlib. Amma məsələ burasındadır ki, xam neftin də satış qiyməti artırılıb. Bu gün Azərbaycanda enerji əsasən xam neftin ayrılmasından, yəni ondan ayrılan mazut hesabına alınır. Deməli bu enerjinin də qiymətinə təsir edəcək." Ölkədə elektrik enerjisi istehsalında əsasən xam neftindən alınan mazotdan istifadə edilir. Mazot yandırılır və elektrik enerjisi alınır. Belə çıxır ki, bir neçə aya Azernəjdə təkliflə müraciət edəcək ki, elektrik enerjisinin qiymətlərini qaldırsınlar. Qiymət artımı ilə bir addımdır ki, şaxəli şəkildə bütün iqtisadiyyatın sahələrini əhatə edəcək. Yəqin ki, hər kilovata 5-6 qəpiyə artım ola bilər.